Biz AK Parti olaraq dəfələrlə bəyan eləmişik. Yəni bunu heç bu dialoq söhbətindən də qat-qat qabaqla, bunu hətta biz belə deyək, bu və ya digər səbəbdən məhbus həyatı yaşayanda da elan eləmişik. Bizim üçün qırmızı xəttlər var, dəyərlər var, dövlətçilik var, bayraq var, ərazi bütövlüyümüz var, Qarabağ var. Bu məsələdə bizim üçün iqtidar, müxalifət, rəqib, oponent anlayışı yoxdur. Bu məsələdə azərbaycanlı anlayışı var. Yəni biz Qarabağ məsələsi, əgər Qarabağın maraqları tələb eləyərsə, siyasi fəaliyyətimizi də dondurarıq. Əgər Azərbaycanın dövlətçilik maraqı tələb eləyərsə, biz iqtidarla və yaxud da müxalifətdəki ən qatı rəqibimizlə eyni masa arxasında da oturarıq, eyni sənədə də imza atarıq və dünyaya qarşı birgə bir tavır da alarıq. Yəni bizim üçün dövlətçilik, dövlət maraqları, xüsusən də Qarabağ məsələsi siyasət üstü bir anlayışdır.